Türk tiyatrının tecrübeli aktörü, seriyalların tanınmış siması Atilla Pekdemir 81 yaşında vefat edib. Sənətçi 2 il öncə ağciyər xərçənginden müalicə alıb. Bir müddət öncə o, dünyanın cənginə almış koronavirusa yoluxub ve müalicə olunarak sağalıb. Ancak koronavirusun aktivleştirdiği ağciyər xəstəliyi məşhur aktörün hayatına son koyub. Atilla Pekdemir İzmir'de defn edilecek. Allah rahmet eylesin.